Vətən, bu kəlmə nə qədər mənalı və dərindir. Deyilişi şirin olduğu kimi, məzmunu, qayəsi də yüksək və hikmətlidir. Biz hər birimiz vətən dedikdə ana, ana dedikdə vətənimizi düşünürük. Bizim vətənimiz gözəl Azərbaycandır. Xalqımızın igid oğulları, mərd qızları heç vaxt vətənimizi darda qoymayıblar. Onlar yadelli düşmənə qarşı son damla qanlarına qədər vuruşub, doğma diyarımızın istiqlalı, ölkəmizin müstəqilliyi və azadlığı yolunda şəhidlik zirvəsinə ucalıblar. Xalqımız da haqlı olaraq daima onlarla öyünür, əbədi olaraq qəlblərində yaşadırlar. Vətənimizin mənafeyini hər şeydən üstün tutan müdafiəçilərimizin keçdiyi döyüş yolu hamımız üçün örnəkdir. Belə qəhrəmanlardan biri də Elçin Hüseynovdur. Elçin Hüseynov 6 sentyabr 1992-ci ildə Bakı şəhərində anadan olub. O, hələ kiçik yaşlarındaykən ailəsi ilə birlikdə Bakıdan Sumqayıta köçüb. Elçin, Sumqayıt şəhər 9 nömrəli tam orta məktəbdə 9 illik təhsil aldıqdan sonra təhsilini Sumqayıt Dövlət Texniki Kollecində davam etdirib. Kollecin Gömrük İşi Fakültəsini bitirərək həqiqi hərbi xidmətə yollanıb. Hərbi xidmətini başa vurandan sonra öz ixtisası üzrə deyil, məhz hərbiçi kimi Bakı korpusunda xidmət etməyə başlayıb. 2016-cı ilin aprel döyüşləri zamanı könüllü olaraq Bakı korpusundan ön xəttə yerləşən insaylı hərbi hissəyə köçürülüb. Bundan sonra Elçin Hüseynov Ağdam, Ağdərə, Tərtər bölgələrində yerləşən insaylı hərbi hissələrdə xidmət edib. O, xidmət müddətində snayper kəşfiyyatçı ixtisasına yiyələnib. Dəfələrlə təlimlərdə iştirak edərək yüksək nəticələr əldə edib. İkinci Qarabağ müharibəsində düşmənin 50-dən çox canlı qüvvəsini məhv edən Elçin Hüseynov Suqovuşan uğrunda gedən döyüşlərdə 2 dəfə yaralanıb. Belə ki, onlar mübariz postundan növbəti posta adlayarkən güllə başının arxasından dəyib. Komandiri əvvəlcə onun şəhid olduğunu zənn edib. Bir müddətdən sonra döyüş yoldaşları Elçinin sağ olduğunu biliblər. Elçin başının arxasından yara alandan sonra uzandığı yerdən qalxıb. Komandirinin geri qayıt əmrinə baxmayaraq, gözləyin deyərək irəli getməyə başlayıb. Elçin Hüseynov ikinci dəfə düşmən tərəfindən hədəfə alınmamış, özündə güc taparaq daha bir ermənini vurub. Bundan sonra ermənilər onun başından nişan alıblar. Başına tuş gələn güllə onu yerə yıxıb. Yerə yıxılan Elçin əynindəki branjletini çıxararaq kənara qoyub. Üstündə olan bayraq düşmən əlinə keçməsin deyə götürərək şalvarının cibinə qoyur. Branjletini səliqə ilə bükərək, ən sonda ona aid olan snayper tüfəngini qucaqlayaraq şəhidlik zirvəsinə yüksəlib. Elçin Hüseynov Suqovuşanın ilk şəhidlərindəndir. Onu da qeyd edim ki, Elçinin nəşri 11 gün düşməndən azad edilən posta qalmışdı. Belə ki, oktyabrın 2-sində şəhid olub, oktyabrın 17-sində Sumqayıt Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Şəhid Elçin Hüseynov şəhadətindən sonra Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən Vətən uğrunda, Suqovuşan uğrunda, Ağdam uğrunda medalları ilə təltif olunub. Vətən uğrunda qələbə üçün canından keçən və ən yüksək məqama çatan ügidlərimiz xalqın unudulmaz qəhrəmanlarıdır. Tarix boyu bu 30 illik müharibənin qəhrəmanı olacaqlar onlar. Çünki bu tarixi onlar yazdı. Şəhidlər ölmür, şəhidlərimiz qəlbimizdə əbədi yaşayacaqlar.